Mən toyun pulu ilə böyümüşəm. Sən nə demişdin o vaxtlar? Nə demişdin? Müğənlərə. Düz demişdin. 90%-ın demişdin. Yaxşı, indi burada 10%-dır. Hansıdır burada? O da sənin əlinlə yığıb. Yox, onunla bir yerdə işləmişəm. Hə? Hə, yox, onun üzəri. Onun əli açıqdır. Yox, hal-hazırda açıq ola bilmir, çünki heç nə yoxdur, amma vaxtı ki açıq idi. Vaxtı, 10%-ı demişdin sən. 10%-ı demişdin. Sənə lazım idi ki, kim nəsə düşmənsin? Mən kim nəsə düşmənsin eləmirdim. Mən musiqiçilərə deyirdim ki, nə deyirdin? Özünüzə dəyər verin, elə insanlarla toya getməyin. Onlar sizin pulunuzu kəsirlər. Onlar sizin qabağınıza atılan pul var, ha? Onu götürürlər. Sonra da aparıb dərmanaza da verirlər. Sonrası yox. Əsas odur ki, işçilərin, əziyyət çəkən insanın pulunu niyə götürürsən sən orada? Ay, Hüseyn. Bir sən necədir, Zahar? Haqlısan burada, Hüseyn. Haqlı deyilsən burada, bağışla qarşıcam. Qulaq as, mənim qardaşım Zahar. Sən pulumu danışıq, toya getmirsən. Bir dəqiqə özür istəyirəm, siz mənə dinləyin, Nazlı xanım, sonra mən sizi dinləyərəm. Bax, ora atılan pul var, ha. Onun hamısını götürüb aparmaq olmaz. Mən... Olmaz, günahdır. Çünki, bax, musiqiçi qardaşlarınız var. Hüseyin, mən də, yəni, efirdən boş olanda mən də gedirəm, toylarda, məsələn, aparıcılıq edirəm. Baxıram ki, yəni, deyirlər ki, bu sənə aiddir. Çox müğənlərin jestini mən görmüşəm elə. Var eləsi. Məndirə yaxşılarda var, mənə qardaşım. Sən kimlərlə işləmişsən, sabah biri mən. Oradan pul götürüb apamışıq evə. Yox, bilirsiniz necə, mənim sözüm... Sən elələrlə getmirsən toya. Bax, mən götürərəm də. Mənim sözüm musiqiçilərədir ki, gedmin elə insanlarla. Ansambul, Hüseyin düz deyir, bir dəqiq, Hüseyin düz deyir. Düz deyir. Mən narazıyam, nəyə görə narazıyam? Baxın, Hüseyin yetərincə bahalı musiqiçidir. Aha. Hüseynin indi qiymətini istəmirəm açıqlayayım, yəni ona nə versən azdır belə baxanda sənətinə. Amma musiqiçilər sırasında ən bahalı ansambl rəhbəridir, musiqi rəhbəridir. Sən danışdığını danışmırsan, qardaş, sənin nəyin qalazım şabaş? Məsələ bilsiz nədir? Ay qardaş, bilsiz nədir məsələ? Söhbət məndən, indi əgər... Əgər siz bu gün... O disi uşaqlar düşünür. Mənim qardaşım Zahar, mən bir söz deyim. Sən bugün evində rahat yatırsansa, sənin qonşun ac yatırsa, sən rahat yata bilərsən, yox, yatmamalısın, çünki qonşun acdır. Yəni uşaqları fikirləşirsən sən? Mən bu dostlarım, musiqiçi dostlarımı düşünərək bu sözü deyirəm ki, elə müğənnilərlə işləməyin, qardaşım. Sən belə deməm sana, sən demirsən ki, müğənnilərin... Yox, mən elə demişəm, yazımın altında da elədir ki... Bu canlı efirdə ona görə soruşuram, elə demişsən, elə demişsən. Mən 90% eləmək, sonu biraz azaldım. Yox, yox, elə 90%. Sən elə oturaq düz danışaq, sən oxuduğun hansı müğənnilərlə ki toya gedirsən, olan hərəsi 15.000, 13.000-də, orada şabaş var, nə oyun çıxartsan Hüseyin? Niyə? Nazlı xanım, əgər mən bir sözü deyirəmsə, mən sözü haqlı danışıram. Mən heç vaxt haqsız danışmamışam. Çox özür istəyirəm, əziz qardaşımı izlərim. Olar mən fikrimi izah edeyim Nazlıyə. Baxın, belə bir şeyləri mən çox görmüşəm. İzah, yəni ki, bu yazılıb, oxunulub, saytlardır yazıb onu. Mən sadəcə bir sənə istəyərdim. Ümumiyyətlə, kimsə danışanda hamıya aiddir, tək Hüseynə yox. Əli müğənnilərə də efirdən çıxırdı ki, bir nəfər var və yaxud filan kəssə, ad çəkmir. Ümumiyyətlə, danışanda ya ad çəkə bilirsə, ad çəkə, ya ad çəkə bilməyəcəksə, deməsin. Artıqsa söhbət eləmək lazımdır. İndi bu 70-90 adamın adındır. Mənim qardaşım, qoy, mən icazə ver, mən deyim. Mənim cəsarətim yetərincə var. Və mən istədiyim, yəni lazım olan sözü ünvanına deyirəm. Bir də kim eləyib? Bax, mənim qardaşım, kimdirsə, həmin eləyən insanlardan biri də musiqiçiləri qrupda yazıb ki, görəsən, Hüseyin sözü mənə deyir, musiqiçilər mənə deyir, onu deyə bilmərəm, ayıbdır. Qardaş, cəsarətli ol da. Cəsarət ona baxmaq, üzgöz olmaqsın, mən sözümü musiqiçilərə demişəm, mənim qardaşım. Aydındır, məsələni onu yekunlaşdıraq, Hüseyin. Mən sözümü gəndir, gəl, üstünü, gəl, üstünü, gəl, üstünü.